Salam hörmətli izləyicilər. Sizləri yeni satışa çıxmış 4 otaqlı mənzili təqdim edirəm. Mənzil Xırdalanda yerləşir. Geniş dəhlizi var. Qonaq otağıdır. Ümumi sahəsi 146 kvadrat metrdir. 3 otaqdan 4 otağa düzəldilib. Geniş balkonu var. Mənzil Xırdalanın mərkəzində yerləşir. Qazı Kupçalı binada yerləşir. 16 mərtəbəli binanın 6-cı mərtəbəsindədir. Mənzilin mətbəxidir. Mətbəxdən də balkona çıxış var. Bina yaşayışlı binadır. Mənzilin yataq otağıdır. Mənzilin ikinci yataq otağıdır. Sanitar qovşaqları ayrı-ayrıdır. Bizə üçüncü yataq otağıdır. Mənzil haqqında ətraflı məlumat əldə etmək üçün aşağıdakı qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.